Bir neçə gündür sosial şəbəkənin, həm də Azərbaycan cəmiyyətinin müzakirə məsələsi Yasamalda baş verən hadisədir. Bir tərəfdən insanların polisə tabi olunması, digər bir tərəfdən də polis zorakı var. Məsələn, bu məsələni hazır ki, dönəmdə necə qiymətləndirirsiniz və nə etmək lazım idi? Hər vaxtınız xeyir, mən də həm sizi, həm də tamaşaçılarımızı, izləyənlərimizi salamlayıram. İlk növbədə ondan başlayaq ki, biz bütün hərəkətlərimizi qanun çərçivəsində eləməliyik. Yəni, ölkə həm qanunlarla idarə olunmalıdır, vətəndaşlar qanun çərçivəsi əsasında hərəkət etməlidir. O cümlədən dövlət orqanları qanun çərçivəsi əsasında hərəkət etməlidir. Məsələ buradan yanaşaq. Əslində baxanda bu məsələ, bu sosial şəbəkələrdə də çox müzakirə olunur. İkili baxış var. Bu baxışın biri belədir ki, az bir qisim. Belə hesab edir ki, polis düz eləyir. Bunu deyənlər də əsasən, bu medianın müxtəlif strukturunda işləyənlərdir. Vaxtı ilə müxalifətdə olublar, indi referans edirlər, hakimiyyət tərəfə keçiblər. Onlar Roma papasından çox da belə katolikli eləmək istəyirlər. Bir qisim belədir. İkinci bir qisim, sərt surətdə polisin hərəkətini tənqid edir, eyni zamanda o müəyyən negativ nüansları üzə çıxartmaq istəyir. Eyni zamanda əslində baxanda çoxluğun mövqeyi belədir. Heç kəs polisin başına zibil atanı dəstək vermir və verməməlidir. Polis öz vəzifəsini yerinə yetirir, vətəndaş da qanun çərçivəsində hərəkət etməlidir, amma yuxarıdan zibil atan filan bu məsələlə yol verilməzdir. Bu bir tərəfdən. İkinci bir tərəfdən polisin hər hansı şəxsi həbs eləməsi üçün, deməli, mənzilə girməsi üçün bir ciddi əsaslar olmalıdır. Əsasən, çoxluğun mövqeyi bundan ibarətdir. O cümlədə mənim mövqeyim bundan ibarətdir ki, hətta yuxarıdan bir zibil atılsa belə idi. Ona qarşı polis qanun çərçivəsində hərəkət etməlidir, amma bu formada yox. Bir qoşunu töküb gətirirsən, bir binanı mühasirə alırsın. Sanki bir düşmən qalasıdır, onu mühasirə alırsın. Ondan sonra, deməli, bu dəstə halında mənzillərə girirsən ki, insanları həbs edirsən, o yüzden lüt formada, yarışırpaq formada, əslində baxanda bu da qanun çərçivəsində olmalıdır. Deməli, polis haqqında qanun var. Qanun 23, 24, 25-ci maddələri hansı hallarda polisin vətəndaşın icazəsi olmadan, şəxsin icazəsi olmadan onun mənzilinə girməsi ilə bağlı dəqiq müddaları göstərir. Deməli, ilk növbədə birinci, yəni insanlara bir mənzil toxunmazlığı hüququ var. Bu mənzil toxunmazlığı hüququnu heç kəs taxtaya bilməz. Digər hüquqlarla bərabər mənzil toxunmazlığı hüququ var bir. Deməli, birinci halda məhkəmə qərarının olmalıdır. Məhkəmə qərarı əsasında, deyək ki, polis vətəndaşın razılığı olmasından asılı olmayaraq mənzillərə girə bilər, axtarış apara bilər və ya hər hansı bir hərəkət edə bilər. Digər hallar qanunda dəqiq göstərilib, amma indiki halda, bu zibilin atılması halda, deyək ki, polisin deməli, şəxsin mənzilinə o qaydada girməsini mən heç necə rast gəlmədim. İndi qanun 56-da yoxdur bir-bir maddələri göstərim. Hər halda polis də açıqlama vermək məcburiyyətindədir ki, nəyə əsaslanaraq girdi bu qurbanı. Yəni, bu ciddi bir təpkiyə səbəb oldu. Əslində baxanda, hər kəs öz hərəkətlərinə bir şəkil düzən verməlidir. Nəzərə alaq ki, Tunisdə hərəkətlər bir nəfərin bazarda özünü yandırması ilə başladı. Bir nəfər bazarda özünü yandırdı. Nəinki Tunisdə, bütün əksər ərəb ölkələrində bir ərəb baharına çevrildi. Uzağa getməyib, bu yaxınlarda Amerika Birləşmiş Ştatlarında bir zəncə qarşı polis aşırı güc tətbiq etdi. Nəticədə həmin o zəncə Amerika vətəndaşı öldürüldü, ondan sonra nəinki Amerika Birləşmiş Ştatları, bütün gün qarışdı. Bütün bu məsələlər hamısı barədə, deməli, müzakirələr gedir, normaldır. Amma bir şey deyim ki, bir nəfər, deməli, o karantin rejimini pozaraq aşağı düşməsi, sonra polisin əlindən qaçmaq istəməsi bütün aləmi qarışdıran hadisə o hadisə oldu. Hamının yadından bu çıxır. Yəni, vətəndaş bir məsuliyyətdə olmalıdır. Eşad bəy, bəs hazır ki, prosesdə, baş verən bu prosesdə vətəndaş nə etməli idi? Yəni, polis insanı evindən paltarsız, geyimsiz şəkildə çıxardır, icazə olmadan mənzilə daxil olur, sonra fiziki güc tətbiq edir. Bəs bu halda vətəndaş nə etməlidir? Bizim vətəndaşlarımız lazım olanı etdilər. Əlavə gərginlik yaratmadılar, polisə qarşı əks güc tətbiq eləməyə cəhd eləmədilər.
sakit şəkildə proses izlədilər və hesab edirik ki, düzgün elədilər. Yəni, əlavə gərginliyə ehtiyacı oldu. Gərgin olub, yəni, nəyə bilərdik, yəni, vətəndaş. Əslində, baxanda, yenə deyirəm, hər şey qanun çərçivəsində olmalıdır. Amma polisin bu dərəcədə özünü aparılması qətiyyən yol verilməzdi və hesab edirəm ki, Daxili İşlər Nazirliyinin özü, rəhbərlik, ölkə rəhbərliyi bununla bağlı bu sərt tədbir görəcək, addım atacaq. Yəni, belə olmaz. Yəni, bu ölkədə nə demək istəyirsiniz siz? Yəni, öz başına alıqdır, polis istəsə, kimi evinə istəsə girər, kimi istəsə lüt çıxardır, kimi istəsə yatağına girər, olmaz belə şeylər. Yəni, bu məsələni rahat formada da eləmək olar. Elə bir kimə sən nümayiş elətdirirsən, gücün göstərməksin, biz erməni yazıda güc göstərmirik ki, kimə güc göstərirsin? Yəni, bir sahə müvəkkilinlə iki nəfər polis işçi gəlib həmin adamları götürüb apara bilərdilər. Düzdür, bu elə bir növ kimə sən güc nümayiş etdirmək, heç kəs verir nə polisin, nə başqasının, isterikasını, ölkəni idarə eləmək olmaz. Sosial şəbəkələrlə görsənir ki, polis ilə vətəndaş arasında bir anlaşılmazlıq var, yəni bir ziddiyyət var, bir polemika var. Bu nəyin nəticəsidir? Ümumiyyətlə, hüquq mühafizə orqanları vətəndaşda niyə bu hissləri yaradıb, bu aqressiyanı yaradıb? Bu bir növü, əslində baxanda polisə qəbul olunan adamların həm intellektual, həm mədəni səviyyəsinin aşağı olması ilə bağlıdır. İkinci də polislə vətəndaş arasında bir dialogun olmaması ilə bağlıdır, əsasən. Bir də cəmiyyətin özü ilə bağlıdır, mövcud rejimlə bağlıdır, hadisələrə yanaşma qütblərlə bağlıdır ki, hərə bir rakursdan yanaşır. Amma hesab edirəm ki, bunlar yol verilməz. Mən misallar çəkdim, dedim ki, heç nədən, misal üçün, istəyər Ərəbistanda olsun, istəyər Amerikada olsun, başqa yerlərdə olsun, bir nəfərin, deyək ki, məsuliyyətli hərəkət eləməsi və yaxud da bir nəfərin sərf hərəkət eləməsi və yaxud bir nəfərin doğru hərəkət etməsi müxtəlif hallarda, hətta polisin sərt hərəkət eləməsi, aşırı dərəcədə güc tətbiq etməsi, müxtəlif, yəni səbəblərdən ölkə qarışa bilər. Biz bunu əleyhinəyik. Ölkədə siyasi düşərgədə də vəziyyət elə sabit deyil. Sülhəddin Əkbərin son müsahibəsi siyasi düşərgədə bir qədər müzakirə səbəb olub. Artıq bir neçə partiyasıda da bundan bağlı fikirlərini, təkliflərini, etirazını bildiriblər. Ümumiyyətlə, Sülhəddin Əkbərin bu açılaması nəyə xidmət edirdi və onun verdiyi bir sıra təkliflər var idi ki, onlar müzakirə olunur. Bunlardan biri də, məsələn, arxivlərin açılma məsələsi ilə bağlı idi. Buna münasibətiniz, yəni, sizə necə təsir edir bu açılama? Mən hesab edirəm ki, Azərbaycanın hərəkətdən çıxan demokratik qüvvələrinin çox böyük bir səhvi var. Bu səhv də ondan ibarətdir ki, dünya yeni dünya düzənini hazırlaşır. Bizimkilər hələ 4 iyundan çıxa bilmirlər. O onu günahlandırır, bu bunu günahlandırır. Belə bir söz var, deyir ki, elə bir qanun insanların əlində çomaqdır. Hər kəs onun qarşısındakinin başına vurur. Amma öz başına vurmaq heç kəsin ağlına gəlmir. Bizdə də belədir, hamı hər kəsi günahlandırır. Sülhəddin bəy müəyyən münasibətlər bildirib. O məsələlər çoxdan kulvarlarda danışılırdı, gəzilirdi. Bu iyun hadisələrlə bağlı çoxlu müzakirələr olub. Amma hesab edirəm, bu müzakirələri yekunlaşdırmaq lazımdır. Bir də Allah rəhmət eləsin, bütün o dövlət böyükləri var ki, dünyasını dəyişiblər. Bu elçi bəyin yaxasına əl çəkində, adamın adından nə qədər istifadə eləmək olar? Tərəfdarları da, əleyhdarları da, illərlə, bir qismi deyir ki, misal üçün, hər bir hadisəni müşrik elçi bəyə bağlı, ikinci bir qismlə günah var, onu sadır elçi bəyin üstünə. Olmaz bir şeydir, belə bir şey. Yəni, biz bir mədəni ölkələrdə olduğu kimi, dövlət rəhbərlərinin, dünyasını dəyişmiş dövlət rəhbərlərinin bağlı mövqe bildirdiyi yekunlaşdırıb bununla qutarmalıyıq. Yəni, illərlə bunu körükləməlidir və hesab edirəm ki, bu səhvdə, əsasən də səhv bu 4 iyun hadisələrini hər il təkrar gündəmə gətirənlərdir. Yəni, bu məsələni bir dəfəyə yekunlaşdırmaq lazımdır. Bu, son vaxtlar, misal üçün, müəyyən təkliflər səslənir. Biz əvvəllərdən səslənirmişik ki, buna tarixçilə qiymət versin. Amma biz irəli baxmalıyıq, ölkənin siyasi qüvvələri ölkəni düşdüyü vəziyyətdən çıxarmaq üçün, irəli aparmaq üçün məcburi surətdə bir əməkdaşlıq yollarını axtarmalıdır. Kəsişmə nöqtələrini axtarmalıdır, qarşılıqma yaratma nöqtələrini yox. Təəssüflər olsun ki, illərdən belə gedir və mən hesab edirəm, bu yekunlaşmalıdır.